Aksiya iştirakçılarına da və digər xəbərlərimizlə davam edirik. Yanvar ayının pensiyalarının veriləcəyi tarix açıqlanıb. Ölkə üzrə pensiyaların ödənilməsi yanvar ayının 17-si tarixinə nəzərdə tutulub. Bu barədə Dövlət Sosial Müdafiə Fondundan xəbər verilib. Məlumata görə, ayın 17-si güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin də pensiyası ödəniləcək. Ümumi əsaslarla pensiya təyin olunmuş pensiyaçılara ötən il verilən maddi yardımın hər aya düşən məbləği də bu ilin əvvəlindən onların pensiyalarına əlavə edilib və yanvar ayının pensiyaları həmin artımlarla birgə ödənilir. Abşeron